Muradxanlı kəndinin yolları uzun illər təmir olunmadığından yararsız vəziyyətə düşüb. Məhz buna görə də kənd yolu sakinlərin gediş-gəlişində böyük problemə çevrilib. Onlar bildiriblər ki, yolda həm nəqliyyat vasitəsi ilə, həm də piyada gediş-gəlişlərdə böyük çətinlik yaşanır. Yağış yağanda isə yollarda gediş-gəliş lap da çətinləşir. Buna görə də payız və qış aylarında kəndə giriş-çıxış müşkülə çevrilir. Quraqlıqdır, yağış yağanda gedib gəlmək qeyri-mümkündür. Yağış yağanda bu yolu getmək mümkün olan bir iş deyil. Ona görə də uşaqlara görə biz istəyirik ki, yolumuz çəkilsin. Sakinlər deyir ki, yolun bu vəziyyətdə olması səbəbindən əraziyə nə təcili yardım, nə də yanğın söndürən avtomobilləri vaxtında gələ bilir. Üstəlik taksilər də bu kəndə baha qiymətə gedir. Piyada buradan getmək çox əziyyət verir bizə. Bizim şikayətimiz bu aidiyyatı qurumlara ki, gəlsinlər, baxsınlar məsələyə, bu məsələni həll eləsin. Sakinləri narahat edən problemlə bağlı kənd bələdiyyəsindən bildirildi ki, kənd daxili yollar bələdiyyənin vergilərdən topladığı vəsait hesabına təmir olunur. Lakin son 2 ildə 452 təsərrüfatı olan kənddə demək olar ki, kənd sakinləri torpağın gəlir vergisini vermir. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Nüşabə Hidayətqızı, İmişli Səhərin statusu.